Türkiye'de seçkilər keçirildi. Azərbaycan olaraq biz də həmin seçkiləri sonuna qədər müşahidə elədik və nəticələr də bizim üçün çox önəmli idi. Və Azərbaycan əhalisinin böyük bir qisminin gözləndiyi kimi Rəcəb Tayyip Erdoğan yenidən 13-cü prezidentdir artıq Türkiyədə. Növbəti dəfə prezident seçildi və Azərbaycan üçün bunun nə dərəcədə əhəmiyyətli olub olmaması ilə bağlı söhbətimizi başlamaq istəyirəm. Ümumiyyətlə, Erdoğanın seçilməsi bundan sonra Azərbaycan-Türkiyə münasibətlərinə, siyasətinə nə cür təsir göstərəcək? Təşəkkür edirəm. Deməli, bu məsələ istiqamətində Məhəmməd xanım, biz Qarabağ məsələsinin həlli istiqamətində yanaşsaq bu prosesə, hesab edirəm ki, Şuşa bəyannaməsi ən böyük töhfədir bu danışdığımız məsələ ilə bağlı ki, həqiqətən də Azərbaycan-Türkiyə münasibətlərinin Şuşa bəyannaməsindən sonra və ondan öncə də, ondan sonra da gedən proseslər onu göstərdi ki, Erdoğanın hakimiyyəti dövründə Azərbaycandan münasibətlər heç bir prezidentin dövründəki münasibətlərə bənzəmir. Ona görə də təbii ki, bu bizim üçün önəmlidir. Erdoğanın prezident seçkilərində yenidən 13-cü Cumhurbaşqanı seçilməsi təbii ki, bu bizim üçün önəmlidir və bu gələcəkdə Azərbaycan-Türkiyə münasibətlərinin daha da yaxınlaşması, dərinləşməsi istiqamətində müəyyən töhfələrini verəcəkdir. Bu hər halda belə deyək, bu bizim ümumi olaraq dövlət maraqlarımıza xidmət edən amillərin elementlərindən biri kimi mən bunu dəyərləndirirəm. Düzdür, Türkiyə ilə Azərbaycan xalqı qardaş xalqdırlar və bunların bəzən belə siyasi rəylər də var ki, orada kimin seçilməndən asılı olmayaraq münasibətlər yenə də əvvəlki kimi olacaq, əvvəlki qayda olacaq. Mən elə düşünmürəm. Mən elə düşünmürəm, çünki ölkənin birinci şəxsi siyasi rəhbərliyinin yön verdiyi yön, siyasi yön təbii ki, bu prosesləri həll edici rol oynayır. Ona görə də Erdoğanın seçilməsi təbii ki, Azərbaycanla Türkiyə arasında münasibətləri daha da dərinləşdirəcək. Və ümumiyyətlə, Kılıçdaroğlu'nun özü də seçkilər ərəfəsində çox böyük, belə deyək, yanlışlıqlara yol verdi. O səhv barada... deməyə, amma yanlışlıq deyə bilərik. Həm Amerikaya getməyi, həm o 300 milyard dollarlıq açıqlamalar, həm Azərbaycanla bağlı tranzit yollarının məhz Azərbaycandan kənarda keçməsi ilə bağlı xəritəni nümayiş etdirməsi. Yəni, bütün bunlar ona xidmət etdi ki, Azərbaycan olaraq və bu günləri mən səhər-səhər öyrəndim ki, bir çox ölkələr çox maraqlıdır. Məsələn, mən adını bir daha hallandırmaq istəmirəm. 20-yə yaxın ölkədir. Erdoğanı dəstəkləyibdir və həmin ölkələrdə deməli, yaşayan türklər məhz Erdoğana səs veribdir. Onların adını çəkdilər. Kılıçdaroğluna kimlər verib? Əsasən Amerika, Qərb dövlətləri və ümumiyyətlə o əhatədə olan Avropa ölkələri. Və çox maraqlıdır ki, məsələn, o və yaxud da Avropa dövlətlərinin müstəmləkəsi olan bir çox dövlətlər. Çox maraqlı. Bu, necə deyirlər, iki hissiyə böləndə, qütbləşməni görəndə fikirləşirsən ki, burada nə maraq ola bilərdi? Türk-türkdür də, harada yaşamağından asılı olmayaraq, düzdürmü? Nə üçün Amerikada yaşayan Türk Kılıçdaroğlu deyir? Məsələn, Azərbaycanda yaşayan Türk Erdoğan deyir. Maraqlı məqam deyilmi? Maraqlı məqamda, əslində qanalda qeyri-adi bir şey də yoxdur. O da nə üçün? Mən Azərbaycanda yaşayan türklərlə də burada müəyyən təmaslarımız oldu. O təmaslarda bəzi adamlar təbii ki, Kılıçdaroğlunun dəstəkləyəcəyi ilə bağlı onlar da bir iddiada bulunurlar ki, və əsaslandırmağa çalışdılar ki, biz buna görə Kılıçdaroğlunu dəstəkləyirik, amma bunlar yanlış əsaslandırmaydı. Bu seçki göstərdi ki, Erdoğan, siz belə dediniz ki, bir səhv demək olmaz, yanlışlıqlar, biz də deyək yanlışlıqlar. Bu seçkilər göstərdi ki, Kılıçdaroğlunun yanlışlıqları, Azərbaycana qarşı olan münasibəti, o cümlədən Avropaya yönəli siyasəti, Amerikaya yönəli siyasəti, ümumiyyətlə, bir regiona yönəli siyasəti həqiqətən çox ciddi yanlış idi və Erdoğanın böyük siyasətçi olduğu, bir daha təmkinli, çox mükəmməl siyasətçi olduğunu bu seçkilər bir daha göstərdi. Siz fikir verdinizsə, birinci turda da Erdoğan çıxdı balkon konuşması elədi, orada da öz təmkinini gizlətmədi, təmkinlə proseslərə yanaşdı, amma Kılıçdaroğlu bir meto komandada bir emsanlıq, artıq biz özlərini qalib elan etmək, Erdoğanı düşmən elan eləmək. Bu cür məsələlərdə təbii ki, o siyasətçiyə Türkiyə siyasətinə yaraşmayan bir tərzidir, siyasi tərzidir. Ona görə də onlar çox ciddi yanlışlıqlar idi və Azərbaycanda sonradan Azərbaycana qarşı danışdıqdan, əleyhinə danışdıqdan sonradan bir neçə dəfə bilirsiniz də, onu aradan qaldırmaq üçün Azərbaycan yerəlik müsbət bir ifadələr də işlətdi ki, bəs bizim üçün önəmlidir, biz qardaşız ilk səfərim... Qatar gedəndən sonra da belə deyək, Qatar gedəndən sonra. Artıq Türkiyə cəmiyyəti onu həzm edir. Türkiyə cəmiyyəti
bizim cəmiyyətdən mən çox özür istəyirəm, bunu deyirəm ki, fərqli olaraq daha siyasi proseslərə aktiv şəkildə yiyələnib, daha siyasi proseslərə daha maraq göstərir, daha çox siyasi reallıqları qəbul etmək iqtidarında olan bir cəmiyyətdir. Ona baxmayaraq, yəni burada bir neçə ölkələr, sadalığınız ölkələr qırıcaq ona dəstək verdi. Baxmayaraq ki, orada partiyaların əksəriyyəti orada demək olar ki, birləşdi. İndi onların içində nüfuzu olanlar da var, olmayanlar da var. Hər halda nüfuzu olanlar orada birləşsə, deməli bu qırıcaq ona bir böyük bir dəstəkdir. Və burada da bütün bunlara baxmayaraq, bunlara rəğmən yenə də Erdoğan özünü güclü siyasətçi, güclü lider kimi apara bildi. Amma qırıcaq onun isə o statusu qazana bilmədi bu seçkidə. Ona görə Türkiyə cəmiyyəti buna qiymət verərək yenə də Erdoğanı ikinci turda qalib etdi və bu onların da dediyi kimi bu Türkiyənin qələbəsidir. Təbii ki bu kiminsə yox, Türkiyənin qələbəsidir. Həqiqətən də bu elə oldu. Türkiyə cəmiyyətində indiki siyasi reallıqları, dünyada gedən prosesləri, korporativ maraqların müəyyən ölkələrin sıradan çıxarılmasına yönəlik addımları, siyasəti, kiçik xırda dövlətlərin, arzu olunmaz dövlətlərin ümumiyyətlə siyasi proseslərdən, iqtisadi proseslərdən tamamilə kənarda qalması və onların tədricən sıradan çıxarılması ilə bağlı aparılan siyasət onu göstərir ki, bu indi xırda dövlətlərdir. Sabahları o Türkiyədə və yaxud da ki, Azərbaycanda və digər ölkələrdə arzu olunma siyasi ola bilər. Amma Erdoğanın bugün apardığı siyasət və bundan öncə bir neçə il apardığı siyasət onu göstərir ki, bütün bu proseslərin hamısını öncədən bu siyasi şəxs olaraq görüb və bunun qarşısını almaq üçün müəyyən addımlar atıb və Türkiyə cəmiyyəti bunu təbii ki duymalıdır. Orada bir efirdən bir nəfər dedi, bildirdi ki, bəs burada konuşanlar yox, konuşmayanlar həll edici səsən. Bəli, çox məqamlı məqamda. Ona görə də orada həqiqətən də elə oldu. Konuşanlar yox, konuşmayanlar orada, danışmayanlar öz sözünü dedilər və ona görə də o danışmayanlar siyasətin əsas təsir edici qüvvələridir. Ona görə də onu biz nəzərə almalıyıq. O Azərbaycanda da var o formada. Məsələn, bizdə də danışanlar çoxdur, amma görürsünüz ki, danışanlar 30 il danışanlar bir siyasi nəticə əldə edə bilmirlər, amma ki danışmayanlar müəyyən nəticələr əldə edirlər. İndi Qarabağla bağlı gedən proses, əvvəl gedən proses, indi baş verən hadisələr, amma bilirsiniz ki, siyasətçilərimiz tamamilə bu hakimiyyəti günahlandırırdı ki, bəs siz rusları gətirdiniz ora falan, Qarabağda heç bir iş görülmür, nə bilim, qaçılar niyə köçürülmür falan. Yəni bu cür danışmaq əslində mən hesab edirəm ki, bugünkü reallıqlarda bu cür danışmaq siyasi biliklərin olmamasıdır. Baxın, biz indi görürük də, dünən Laçına 20 ailə, mən bildiyimə qədər orada bir neçə ailənin köçürülməsi yaxın zamanlarda planlaşdırılır, orada müəyyən şərait yaradılıb, qurulub və orada əvvəl narazı olan oranın sakinləri, Qarabağ əhalisi, narazı olanlar indi artıq başqa cür düşünür, başqa cür yanaşır məsələ. Yəni, bu onu göstərir ki, bu danışmayanlar daha çox iş görürlər. Danışanlar isə heç bir iş görmürlər. Bax, nəticə ortalıqdadır. Türkiyədə də həmin məsələ oldu. Və burada Kılıçdaroğlu'nun mən çox təəssüflər olsun. Əslində qalda Kılıçdaroğlu bizim üçün qardaş ölkənin bir nümayəndəsi, bir vətəndaşıdır, bir partiya sədridir. Amma Kılıçdaroğlu seçimini elədi, deyilmi? Təbii ki, seçimini elədi. Yanlış seçimini elədi. Bəli, yanlış seçimini elədi. Gücünü məhz Türk xalqına odaqlaya bilərdi. Nə üçün Qərbdən, nə üçün Amerikadan yardım istəyirsən ki, yer gəlmişkən Biden də Erdoğan təbrik eləyibdi prezident seçkiləri ilə. Amma üzr istəyirəm, Mənat xanım, birinci tur bitən kimi orada əslində Erdoğan özünü bir daha siyasi lider olduğunu ispat elədi birinci turda və dərhal da Biden'in belə bir açıqlaması oldu. Bizim üçün önəmli deyil orada kimin seçilməsi. Belə bir bəyanat verdilər. Ona görə də o da çox ciddi məsələ idi. O zaman bir sual yaranır ki, bu 300 milyard dollar məsələsi yenə gündəmə gəlir ki, məsələn, sizin üçün maraqlı deyilsə, bu 1 manat deyil, 2 manat deyil. Bugün Rusiyanın dağılması, necə deyirlər, marağındadır ki, Ukraynaya o cür yardımlar gedir. Bir, o da bir başqa mövzudur ki, müharibəyə sürüklədilər, indi arxasında dayanıblar, Ukrayna da pis vəziyyətdədir. Bilinmir hələ kim qalib gələcək. Orada məqsədlər daha böyük məqsədlər var. Ona görə siz təsəvvür edin ki, məsələn, nə üçün sizə bu Türkiyə bu qədər maraqlıdır ki, bu ilkin ola bilər. Deyirlər ki, mərhələ-mərhələ, tam olaraq deyil, mərhələ-mərhələ 300 milyard dollar Türkiyəyə daxil olacaqdır. Xeyr ola. Nəyə görə? Mən nə üçün bir marağım olmayan bir yerə o qədər vəsait ayırmalıyam? Bilirsiniz, Mətəm Əlxan, baxın, siz fikir verdiniz əgər Erdoğan özünün müstəqil, öz iradəsində söykənərək bir siyasət apardığını, bu cür addımlarla, bu su seçkilərdə atdığı addımlarla bir daha ispat elədi ki, mən müstəqil olaraq öz irədəmə söykənərək bir siyasət aparıram, bir dövlət xadimiyəm, dövlət rəhbəriyəm və seçkidə iştirak edən bir siyasi liderim. Amma Kılıçdaroğlu isə özünün idarəçiliyindən daha çox xarici təsirlərin və başqa əhatəsində olan təsirlərin
təsirlərdən doğan siyasətin nəticəsi olaraq baxın, o cür adımlar atdı və bu dərhal açıq şəkildə bir üzəvi. Yenə deyirəm, siyasi biliklərə yerinə bilən şəxslər bunu açıq-aşkar gördülər. İndi təbii ki, hamı eyni ağılda deyil, hamı eyni baxışda deyil, hamı eyni savadda deyil, hamı siyasi bilikləri eyni cür bilmir. Təbii ki, bunlar var, 85 milyon əhali var orada. 60 milyon təsəffürümüzü seçkidə iştirak edən insanlar olub, daha iştirak edə bilər. Səsirmə hüququna malik olan şəxs var orada. Yəni ki, bunların hamısı eyni cür düşünə bilməz. Amma yenə də deyirəm, o düşünən, o danışmayanlar, amma düşünə bilənlər, deməli, öz seçimini etdilər. Amma danışanlar düşünə bilməyənlərsə, təbii ki, yanlış seçimdə oldular və bunu bundan sonra bunlar çox ciddi şəkildə araşdırmalıdır. Niyə öz, ümumiyyətlə öz iradəsində söykənən şəxslər həmişə ardıcıl, xronoloji olaraq istər siyasətdə, istər iqtisadiyyatda, istər ümumiyyətlə həyatda öz adımlarını ardıcıl olaraq ata bilirlər. Amma öz iradəsində tabi olmayan şəxslər isə heç vaxt o ardıcıllığı düzenləyə bilmirlər. Onlar həmişə ardıcıllığı pozulur. Bu siyasət onu göstərdi. Türkiyə seçkiləri onu göstərdi ki, baxın bu idarəçilik özündə olmadığına görə bu proseslər baş verdi. Həmin yanlışlıqlar da hamısı onun təzahürüdür. Bəli. Deməli mən bir də o məsələyə qayıtmaq istəyirəm ki, məsələn hansı dövlətlərdə prezident seçkilərində, yəni Erdoğan'a səs verilibdir. Bu həm də Türk dövlətləridir, yəni Orta Asiya dövlətləridir. Onlar da dəstək olublar. Çox maraqlıdır ki, məsələn, yenə deyirəm, mənzərəni baxanda xəritədə görəndə ki, Türkiyəni kimlər dəstək veriblər, kimlər olublar, necə deyirlər, Erdoğan'ın arxasında dayanıblar. Təbii olaraq Erdoğan'ın çox böyük, mühtəşəm layihələri var, nəhəng layihələri var. Və Erdoğan'dan sonra o layihələr hansı şəkildə həyata keçəcəkdir? Çox maraqlıdır ki, ümumiyyətlə o keçəcəkdir mi həyata? Məsələn, biz danışanda sual altındaydı. Biz danışanda həmişə deyirdik ki, böyük nəhəng Turan dövlətinin yaranmağına təbii olaraq Qərbdə, Amerikada istəməzlər. Təbiidir. Bunlar Rusiya kimi imperiyanın dağılmasına, İranın dağılmasına çalışırlarsa, yeni bir Turan imperiyasının yaranmağına razı olmazlar, istəməzlər. Bu aydın məsələdir. Çox maraqlıdır ki, məsələn, Türkiyədə siyasətçilər danışırlar ki, biz deməli bir onlar sokaq deyirlər, sokaq sorğusu keçirilibdir. Və həmin küçədə keçirilən sorğularda və orada deyir sual veriblər insanlara ki, əgər Türkiyə hər hansı bir müharibəyə qoşularsa, siz ona qatılarsınızmı? Yəni kömək, dəstək mənasında. Deyirlər ki, biz Türkiyənin ordusunun çox nəhəng, möhtəşəm bir ordusu var Türkiyənin. İnanırıq ki, onların bizə ehtiyacı olmaz, amma ehtiyacı olarsa biz hər addımda ona dəstək verməyə hazırıq. Deyir, əslində siyasətçi deyir. Deyir ki, əslində biz indi dediyimiz kimi 85-90 milyon deyilik. Biz Azərbaycanda qatanda, məsələn, 60 milyon Azərbaycanlı, daha çox Özbək, daha çox Türkmən, daha çox Qazax. Yəni biz bütün bunları hesablamalıyıq ki, biz deyəndə deməyək ki, biz məsələn 90 milyonluq Türk xalqıyıq. Əslində biz deyir dünyanın milyardları keçmişik. Yəni biz o nöqteyi nəzərdən, bütün siyasətimizi də o nöqteyi nəzərdən aparmalıyıq. O baxımdan təbii olaraq ki, məsələn bir çox dövlətlər var deyirsiniz, danışmayan, üzdə olmayan, pərdə arxasında olan dövlətlər var, dərin dövlət var ki, məsələn, çalışır ki, həqiqətən də Türkiyə kimi bir dövlət, özdə bir var, necə deyərlər, sıradan biri olsun ki, böyük, məsələn, Afrika dövlətləri var ki, onların böyüdü nə olacaq, böyümədi nə olacaq, imperiya şəklində düşəcək nə olacaq, amma Türkiyə kimi bir dövlətin böyüyüb imperiya şəklində, başqa digər dövlətlərində ona qatılması böyük bir güc yaradır. Bu gücün qarşısında dayana biləcəklərmi? Bu artıq sual yaradır. O baxımdan indidən də 300 milyard nədir ki? Hələ bilmək olmaz onun arxasınca neçə milyardlar gələcək ki, onlar onu ödəsinlər ki, Türkiyədə böyük birlik yaranmasın. Amma hər bir halda Kılıçdaroğlu bu səhvi necə deyərlər, bəlkə də bilərəkdən, bəlkə də bilməyərəkdən, yəni onu elə gözəl ifadə elədi ki, mən inanmıram ki, Türkiyənin içərisində yaşayıb, Türk olub, Türkiyəyə xəyanət eləyən bir adam olsun. Əslində, məsələn, siyasətçidirsə bu adam. Dedilər ki, milliyyəti budur, odur. Mən yenə də o məsələlərə qarışmıram, o Türk millətinin məsələsidir. Amma hər bir halda bu açıqlamanın özü Türkiyə ilə bağlı o böyük siyasətin, necə deyərlər, bir dərgi hissəsini, jurnal hissəsini açıqladılar. Bundan sonra nə olacaq?